Bilirsiniz ki, gelecek pensiya təminatınız ödediğiniz sosial sığorta haqqından asılıdır. Sosial sığorta vəsaitiniz fərdi hesabınızda toplanır və gələcəkdə pensiya hüququnuzu təmin edir. Hesabınızda toplanan məbləğ dəyərdən düşməsin deyə dövlət onu hər il inflasiya faizi qədər artırır. İnsan təkcə pensiya yaşına çatdıqda deyil, daha erkən vaxtlarda əlilliyə məruz qalarsa, o zaman da pensiya hüququ əldə edə bilər. Yaxud vəfat etdiyi halda ən kiçik övladı belə pensiya hüququ əldə edə bilər. Hər üç halda pensiya hüququnuzun yaranması üçün fərdi hesabınızda vəsaitin toplanması qayğısına qalmalısınız. Toplanan məbləğ nə qədər çox olarsa, pensiyanızın məbləği də bir o qədər çox olar. Təyin edilmiş pensiya isə hər ilin əvvəli indeksləşdirilərək artırılır. Hesabınızda toplanmış pensiya kapitalı, onun indeksasiyası və s. məlumatlarla e-defis-sosial.az portalı vasitəsilə tanış olabilirsiniz.